Rövnəq Abdullayev yadınıza gəlir mi? Millimiz bir neçə gün öncə İsveçi 0-3 hesabıyla məğlub edəndən sonra jurnalistlərə üzünü tutub dedi ki, Debiazinin fatihəsini verməkdənsə ona uğurlar arzuluyun. Belçika oyununda yaxşı nəticə göstərsin. Amma üzümü buradan tutub demək istəyirəm ki, Rövnəq müəllimə ki, valla Rövnəq müəllim, duayla, arzuyla futbol əmələ gəlmir. Gərək futbolçular yaxşı oynasın, gərək məşqçi canını qoysun, gərək məşqçi futbolçularını yaxşı tanısın. Bu hesab onlar arasındakı o yaxşı tanımaq mərhələsini keçə bilmədiklərini göstərir. Deməli, elə futbolçularla məşqçi bir-birini yaxşı tanımır, ona görə də belə hesablarla üzləşirik.